Ürəyiniz, ruhunuz, ağlınız, nəfsiniz, bunların hamısının hesabı var. Vay, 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 vay. Bunların hamısının hesabı var. Hara baxıram, mənlə baxırsan. Nə eşidirəm, sən də bilirsən ki, mən eşidirəm. Nə yirəm, sən də bilirsən ki, mən nə yirəm. Yediklərim hansı təsiri qoyur, sən də bilirsən onu eləyir. Necə eləyim, harada gizlənim, bir şey eləyim görməyəsən. Biz doğrudan Allah dərk eləyirikmi? Üzümüzə bir sual verək. Edirik, balaca damcılar qədər. Dəryaya bax, məsələn, elə bir sakit okyanın bir həcminə bax. Sonra ondan ayrılıb sahilə düşən damcıları təsəvvür elə. Mən özümü deyirəm, o dəryada o damcı, mən o damcı olsam, olsam o olaram. Biz tanımırıq ki, məbud kimdir. Biz öz hisslərimizin köləsinə çevirmişik. Mən nə qədər düşünə bilirəm, elə bilirəm, həyat odur. Mənim ağlım nə qədər həzm edir, elə bilirəm, Allah da o qədər istəyir. Mən öz qüsurumu Allahla bağlayıram. Daha anlamıram ki, bu qüsur məndədir. Gedim onun istəyini tam öyrənim, özümdəki qüsurla mübahisə aparım. Problem məndədir, o başqa bir şey istəyir məndən. Bunu anlamıram.